Azov alayı. Aylardır davam edən Ukrayna-Rusiya müharibəsinin ilk günlərindən bu hərbi dəstə qısa zaman içərisində Rus qoşunlarına ən çox müqavimət göstərən hərbi birləşmə kimi ad çıxarmağa başladı. Rusiya lideri Vladimir Putinin də Ukraynada müharibəyə başlama səbəbi kimi göstərdiyi bu alay haqqında çoxsaylı informasiyalar yayılır. 2013-cü ildə Ukraynaya liderlik edən Rusiya pərəst Viktor Yanukovicin hakimiyyətdən devrilməsi ilə nəticələnən böyük mitinglər baş tutur. Mitinglərin başlamasına səbəb isə Yanukovic hakimiyyətinin Avropa İttifaqı ilə imzalanması gözlənilən ortaqlıq sazişindən imtina etməsi olur. Elə bu mitinglərdən sonra Azov alayının tərkibini formalaşdıracaq bir qrup diqqət çəkməyə başlayır. Qərargahları Mariupolda yerləşən Azov alayının adını isə ilk dəfə 2014-cü ildə Kırımın ilhaqı ilə eşitməyə başlayırıq. Tabor ilk olaraq Kırımın işğalı ilə Rusiya pərəst separatçılara savaş elan edir. 2014-cü ilin may ayında qurulan alay iyun ayında Mariupolu separatçılardan geri almaq üçün ilk müharibə təcrübələrini yaşayır. Bu qrup elə o zamanlardan ifrat sağçı ideologiyaları və istifadə etdiyi simvollara görə çox müzakirə olunmağa başlayır. Onlar Amerika Birləşmiş Ştatları və oliqarxlar tərəfindən böyük dəstək görür. Araşdırmalara görə Mərkəzi Kəşfiyyat İdarəsi Rusiya pərəst separatçılara qarşı mübarizə aparan bu alaya təlim keçməyə, Birləşmiş Ştatlar isə böyük silahlar transfer etməyə başlayır. Azov alayı Rusiyanın Ukraynaya xüsusi hərbi əməliyyat adı ilə başlatdığı müharibə zamanı isə xüsusilə fərqlənir. Ölkənin müxtəlif istiqamətlərində Rusiya ordusunun hücumunun qarşısını alan silahlı birləşmə Ukraynanın dirəniş simvoluna çevrilir. Bir neçə gün öncə isə Mariupoldakı Azovstal zavodunda günlərdir mühasirədə qalan alayın bir hissəsi Rusiya ordusuna təslim olur.